Bilirsiniz ki, bu il milli liderimiz Heydər Əliyevin 100 illiyi ilə bağlı silsilə tədbirlər həyata keçirilir. Bu il Heydər Əliyev ili elan olunub, Cənab Prezident bununla bağlı sərəncam imzalayıb və bütün sahələrdə demək olar ki, mədəniyyət, elm, təhsil, idman, hər sahədə silsilə tədbirlər keçir. Bugün də bax, bu tədbirlərdən biri idi idman sahəsində. Karatedən biz milli liderin xatirəsinə həsr olunmuş karate üzrə seminar keçirdik. Sabah bürsün karate üzrə yarış keçiriləcək və yarışın təşkilatçısı Arpaçay klubuna minnətdarlığımı bildirirəm bütün Assasiyanın rəhbərliyi idarə heyəti adından. Həmçinin qeyd eləmək istəyirəm ki, bu çox vacib bir hadisədir. Həm bu Heydər Əliyev ilə olduğu üçün biz gənclərimizi vətənpərvər ruhda, sağlam, fiziki, mənəvi, əqli cəhətdən sağlam böyüməsi üçün bax, belə seminarlar, belə tədbirlərin olmasının vacibliyini qeyd edərək bax, bu tədbirləri keçiririk. Və əsas məqsədimiz nədir? Kütləviliyi təmin eləmək, idmançılarımızı onları fiziki cəhətdən hazırlamaq. Bilirsiniz ki, bu çox vacibdir. Sağlam ruhda, sağlam bədəndə sağlam ruh olur. O nöqtəyi nəzərdən çalışırıq ki, gənclərimiz bax, bu istiqamətdə daim inkişaf eləsinlər, vətənə, dövlətə bağlı olsunlar, dövlətin, müstəqilliyimizin keşiyində hər zaman dursunlar, hərəsi öz sahəsində öz töhfələrini versin. Bilirsiniz ki, 44 günlük vətən müharibəsindən sonra biz qalib dövlətin vətəndaşlarıyıq, qalib xalqın nümayəndələri, qalib dövlətin idmançıları, idman ictimaiyyətinin nümayəndələri və arzu edirik ki, bax, bu qalibiyyət bütün sahələrdə olduğu kimi idmanda da hər zaman olsun və hər zaman da bizim bu gənclərimiz, yeni yetmələrimiz bax, bu istiqamətdə fəaliyyətləri o qədər yüksək olsun ki, hər zaman bizi sevindirsinlər, o qələbəni hər sahədə qoruyub saxlaya bilsinlər. Bu çox bizim ən qarşıda duran məqsədlərimizdən biridir və seminardan razıyıq. Demək olar ki, bütün regionlardan məşqçilər, tələbələr iştirak edirdi. Təxmini 300-ə yaxın burada gördüyünüz ki, məşqçi tələbə heyəti iştirak elədi. Onları müəyyən sertifikatla təmin elədi, müəyyən təcrübə bölgüsü apardıq, müəyyən öz təcrübəmizlə bölüşdük. Və inanıram ki, bu seminarların sayını artırmaq lazımdır. Bir daha deyirəm ki, gənclərimizin sağlam ruhda, sağlam mənəvi, əqli, fiziki cəhətdə inkişafı üçün bu çox vacibdir.